Salam aleyküm, ben Elmir. Ben YouTube'da Erşat Mire'yle alakadar video paylaştım. Bu videoların altında yazılan komentarlara cevap vermek istedim. Orada yazırlar ki, nə qədər pul alıp tanışıbsan. Sonra, sən masonsan. Ondan sonra, məhsəbini niyə dəyişdiribsən tez-tez. Və tənqidlərdən çox tənqid yoxdur. Tənqidlərdən çox təhqirlər var. Şimdi onlara cavab vermək istəyirəm. Mən Erşat Mirini həyatda görməmişəm. YouTube'dan izləmişəm və söylədiklərinin doğru olduğunu görmüşəm. Və bu fikrimi paylaşmışam. Heç bir pul müqabilində yox. Mason olduğuma gələndə və yaxud masonlara çalışdığıma gələndə, əgər sizi kimi insanlar, artıq da anlayın nə deyirəm, əgər sizi kimi insanlar mənim mason təşkilatına çalışdığımı anladısa, onda qoy elə mən mason təşkilatına çalışan olum. Ya, bir şey düşünmüşsünüzmü ki, əgər sizi kimi təfəkkür sahibi olan insanlar mənim masonlara çalışdığımı anladınızsa, mən mason deyiləm. Pul, Erşat Miridən pul aldığıma gələndə, vallahi elə bir şey yoxdur. Yenə deyirəm, həyatda görməmişim, sadəcə YouTube'da videolarına baxıb, görmüşəm ki, doğru deyir, Quran prizmasından. Məhsəblərimi dəyişdirməyə gələndə. Şimdi mən sünni olaraq bəzi məsələlərə baxıram və görürəm ki, doğru deyil. Ha, ola bilər, bu günlərim elə düşünürəm, sabahları fikrimi dəyişim. Bu bilimsəl bir şeydir, bu elmdir. Bu doğrudur. Zaten elm dəyişənlikdir. Bir məntiq xətasında deyim. Bizdə dönək deyirlər də. Yolundan dönənə, əqidəsindən dönənə dönək deyirlər. Ki, mən dönək olduğumla fəxr eləyirəm. Sizi kimi təfəkkürə sahib olan insanlar dönəkliyin nə olduğunu bilmirlər. Dönəklik tövbə eləməkdir. Dönməkdir. Zaten insan bəşəriyyəti, bəşəriyyət dönərək insanlığa gəldi. Sivilizasiya sivilizasiyalara dönülərək gəlindi. İslam dininə müşriklikdən dönülərək gəlindi. Yəni dönəklik bu Allahın istəyidir bizdən və bizim fitrətimizdir. Yoxsa bir kütlədə, bir cəmaatın, bir fikrin içində qalmaq bu deyil. Allahu Teala deyir ki, əfələkə tədəbbərun, əfələkə təfəkkərun, təfəkkür eləmirsinizmi, düşünmürsünüzmü? Ki, mən də düşünürəm, bu sonuçlara gəlirəm. Və buna görə Allahu Teala mən cavab verəcəm. Siz mənim yerimə yox. O ki, qaldı, deyə bilərsiniz ki, öz fikrini özünə saxla. Xeyr, İslam dinində belə bir anlayış var ki, əgər mən doğrunu görürəmsə və buna qarşı durmalıyam. Heç cür bacarmıramsa sözümlə. Məsələn, buna bir örnək verim. Əgər bir insan oruç tutmaq istəmirsə, tutmasın. Amma İrandakı kimi onu döymək, vurmaq, tutmaq, zorlamaq lazım deyil. Bir insan başını bağlamaq istəmirsə, bağlanmasın. Belə bir zorlama lazım deyil. Və bunu deyirəm və deyəcəm. Ha, bu fikirlərimdən dönərəm mi? Ola bilər. Zaten o elmdir, bir inkişafdır. Mənim oxuduğumu, araşdırdığımı göstərir. Sizin isə elmlə yaxından uzaq əlaqəniz olmadığını göstərir və sizin inkişaf etməyəcəyinizi göstərir. Çünki siz mövcud olduğunuz yerdə qalıbsınız. Söyüş söyənlərə də heç bir cavab vermirəm, çünki onların özlərinin əxlaqıdır. Orada yaxşı söz yazanlar var. Salam aleykum, Allah razı olsun. Xoş sözlərinizə görə təşəkkürlər. Salam aleykum, Allaha əmanət olun, elminizi artırın.